bu bayramı neyle kıyas ederdiniz? Kıyas nedir ki? Müqayisə. Aslında Azerbaycan'da hiçbir bayram abu havası hiss eləmirəm. Buna göre de ben Azerbaycan'da qeyd eləməyəcəm. Tabii ki bu qiymət artımından, bu manatın ucuzlaşmasından düşünmürəm ki Azerbaycan'da her hansı bir bayram əhval-ruhiyyəsi olacaq və bu qədər sosial, iqtisadi problemdən insanlar normal bir bayram keçirəcək. Eyni zamanda bu sosial, iqtisadi problemlərlə yanaşı, bilirsiniz bu Xəzər dənizində baş verən hadisə və orada 10 nəfərin itkin düşməsi və bugün də Bakı-Tbilisi-Ceyhan neft kəmərində partlayış. Bütün bu problemlər düşünmürəm ki, eyni zamanda bu son deputatın olayı insanlara münasibət, insanların bayram abu havasında olacağına inanmıram və normal bir bayram keçirəcəklərini düşünmürəm. Mən varladım, yəməsi fərqi yoxdur, imkanlıyam. Ona görə yeni il falan yani fərq eləmir. Əvvəl kimi keçirdirəm. Öyle heç vecinizə deyil. Yox. Çöl də var kimidir. Bayramı öz isimdə eləyə bilərəm, amma istədiyim kimi qeyd eləməyəcəm mən bunu. Hamı, bütün normal ailələr kimi, yaxşı bir dənə şey alacaq, şamaq alacaq, yolda. Pəzəyəcəm, bayram qeyd eləməkdir. Yəni, bayram qeyd eləmək üçün dibdə pul olmalıdır. Mənim fikrim budur. Bayramı necə qeyd etmək istərdiniz? Bayramı necə qeyd eləmək istərdik? Yəni, belə deyim də, ətrafımdakı yaxın bildiyim insanlarla qeyd eləmək istərdim. Çox belə deyim də, təəssüf olsun ki, bəziləri siyasi mühacirdir Avropada. Hə, belə yəni. Mən ümumiyyətlə bayramla maraqlanmıram. Niyə də müqayisə edeyim o neyinə isə? Nə bilim, mənə fərqi yoxdur. Məndə eynidir məndə. Hər şey eynidir. Bu bayram düzdür, yəni bahalaşma hər il mövcud olur bütün dövrlərdə demək olar ki. Bir şey bağlaşır, yumurta keçəni demək olar ki, moddaydı. Bu ildə qaz bağlaşıb, su bağlaşıb. Bu ilki bayramdakı yəni millətimiz səhirli olduğu kimi bu ildə səbir eləyir, dözəcək və bu ildə heç sə demədən bu bayramı təbii ki, keçirəcək və gələn ildə bundan daha artıq olacaq. Hər ildə olduğu kimi o həmin illər də susacaq. Amma ki, möhkəm olmaq lazımdır. Yəni, elə tək ildiyimiz, elədiyimiz təsəllimiz budur, möhkəm olmaq. Siz bu suskunluğun içində möhkəm olmağı tövsiyə edirsə? Dırnaq arası. Elə belə adi bir gün, başqa heç nə. Əvvəlki illər kimi görmürəm, insanlara baxanda yox. Səbəbi nədə görürsünüz? Səbəb görmürəm, onsuz da çox fikirləşmədim, amma insanlar eskisi kimi belə gülməli deyil, nəşəli deyildir. Devlasiyaya görədir, aynı. Devlasiyaya görə. O vaxt manatımız 3-də idi. Alış-veriş ucuz idi olduğuna görə, ona görə. İndi dollar qalxıb deyə. Millətimiz işsiz, gücsüz qaldığına görə, ona görə. Başqa bir heç nə. Bir insan ki, bazarlığa girirsə, 100 manatlıqla bir dənə şey alırsa, bu onun üçün bayramdır. Mən bu bayramı ən birinci insanların beynində, təfəkküründə qiyas edərdim. Bizim bir çox problemlərimiz, düzdür, insanlarımız maddiyyata daha çox fikir verir. Amma əslində bizim ruhumuz kiçilib. Maddiyyat ön plana çıxsa da, biz birinci ruhumuza fikir verməliyik və ruhumuzun üzərində işləməliyik. Biz insan olaraq gələk, ətrafımızda olan insanları daha çox düşünək, nəinki tək özümüzü, bəlkə elə olsa hər şey düzələr. Yəni, fərqi yoxdur, kiçiyindən böyüyünə qədər. Yəni, nə qədər insan böyük olduqca da gələk daha böyük. Əhatəni fikirləşsin. Amma bizdə o barədə biraz cılızdır. Elə bir fərqlilik qıraqda hiss olunmur, ancaq şəhərin mərkəzində. Bir onu bildim. Müqayisə üçün ancaq onu bilirəm. Biraz imkanlı olanlar çıxırlar restoranlara, kafelərə, əylənə bilənlər əylənirlər. Pul olmayanlar da ki, işdən hələ indi çıxıb gedirlər, evdə gec saatlarında. Ona görə üzlərində o sevinci yeni il qarşılamaq həvəsini görmürük. 2012-ci ilə qədər qəşəy bayramlarımız olurdu, yəni təzə il. Ondan sonra yəni hər şey bahalaşdı. Yəni millət o qədər nətər bayram keçirdə bilmir. O qədər bayram abu havası yoxdur. Heç bir şeylə müqayisə edə bilmərəm. Səbəb nədir? Yəni müqayisə edə bilməməyiniz yəni. Çünki biz siz yaxşı mıdır, yox pisdir? Yox, əlbəttə ki pisdir. Hər şey bahalaşır. Yəni özümüzə tələbi çatdıra bilmirik.
heç bir şeyi çatdıra bilmir. Yəni bir yerdə oturmaq olmur, bayramı rahat keçirdə bilmirik. Yəni bu səbəbdən də heç müqayisə eləməyə dəyməz fikrimcə. 2016-cı il mən özümdən danışıram. 2016-cı il qoyun il oldu. Mənə tam da düşəri bir il olmadı. 2017-ci ildə elə xoruz il olur. Xoruz ili də qoyun ilindən betər gəlir Azərbaycana. Yəni bahalaşma, bayram havası yoxsa 2017-ci ilə belə deyək də bayramı hər hansısa bir yaz məzidi sinəz adından falan beləsinə müqayisə edirəm də. Bu haqda fikirləşməmişdim. Amma məncə hər şey yaxşıdır.